Azərbaycan Qızılay Para Cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməni əsilli şəxslərin ehtiyaclarını qarşılamaq üçün Bakıdan yola salınan ərzaq yükü Ağdam-Xankəndi yolundadır. Diplomatik korpusun nümayəndələri də Azərbaycan Qızılay Para Cəmiyyətinin ərzaq yüklərinin yerləşdiyi məntəqə ilə tanış olmaq üçün Ağdam-Xankəndi yolundadılar. Ən son məlumatları bölgəyə ezam olunan əməkdaşımız Rəhilə Rafiq qızı çatdıracaq. Salam Rəhilə, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir Ayşən, bəli sizə Ağdamxan kəndi yolundan son məlumatları çatdırmağa davam edirik. Qeyd edim ki, bugün Azərbaycanda akreditdə olunmuş diplomatik korpusunun nümayəndələri və hərbi attaşelərin Ağdama səfəri artıq başlayıb və qeyd edək ki, Azərbaycan Qızıl Aypara Cəmiyyətinin yüklərinin yerləşdiyi məntəqədə artıq onlar baxış keçirirlər və qeyd edim ki, onlara ətraflı məlumatı Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev verir. Qeyd edim ki, onlar artıq buradadılar və burada 50-dən artıq ölkə həmçinin beynəlxalq təşkilatlardan 60-a yaxın nümayəndə, 60-a yaxın şəxs buradadılar və məntəqəyə baxış keçirlər. Ümumiyyətlə, buradakı vəziyyətlə, buradakı proseslərlə yaxından tanış olurlar. Qeyd edim ki, burada Çin, Rusiya, Yaponiya, İsveçrə, Polşa, Çexiya, Bolqaristan və digər ölkələr, həmçinin Birləşmiş Millətlər Təşkilatı, Ümumdünya Səhiyyət Təşkilatı, Türkbağ, beynəlxalq təşkilatların təmsilçiləri, həbələ xarici jurnalistlər də artıq əraziyə baxış keçirlər qeyd etdiyim kimi. Və xatırladım ki, avqustun 29-unda Azərbaycan Qızıl Aypara Cəmiyyəti Qarabağ İqtisadi rayonunda yaşayan erməni əsli şəxslərin ehtiyaclarını qarşılamaq üçün ərzaq yükü təşkil edib və artıq bir neçə dəfə sizə bununla bağlı xəbər vermişdik ki, ilkin mərhələdə 40 ton unun Ağdam-Xankəndi yolu ilə ünvana çatdırılması nəzərdə tutulur. Hazırda isə Qızılay Para Cəmiyyətinin nümayəndələri və sülh məramlılar arasında müvafiq danışıqlar prosesi keçirilir ki, bu danışıqların yekunu olaraq, nəticəsi olaraq daha sonra hansı şəraitdə Xankəndiyə bu gətirən yüklərin keçirilməsi artıq qərar veriləcək.